İyunun 1-də Moldovanın paytaxtı Kişinyovda Azərbaycan prezidenti İlham Əliyevin Ukrayna prezidenti Vladimir Zelenski ilə görüşü olub. Zelenski sosial şəbəkə hesabında görüşlə bağlı paylaşım edib. O bildirib ki, Azərbaycanın Kiyev vilayətində infrastruktur obyektlərinin bərpasında iştirakını yüksək qiymətləndirir. Ölkəmizin gələcək yenidən qurmasında yardıma ümid edirik. Müharibədən sonrakı dövrdə biz Azərbaycanın Ukraynadakı investisiya layihələrində fəal iştirakını gözləyirik. Biz Ukrayna sülh formulu əsasında sabit və ədalətli sülhə nail olmaq üçün Ukraynanın təşəbbüslərini dəstəkləməkdə Azərbaycanın fəal iştirakına inanırıq deyə Zelenski qeyd edib. Bolqarıstanın Sofiya şəhərində Ümumdünya Turizm Təşkilatının Avropa üzrə komissiyasının 68-ci iclası başlayıb. Azərbaycan Xarici İşlər Nazirliyinin məlumatına görə iyunun 1-də iclas çərçivəsində Ümumdünya Turizm Təşkilatının icraiyyə şurasına seçkilər keçirilib. Azərbaycan 11 ölkənin mübarizə apardığı seçkilər nəticəsində İtaliya, Çexiya, Litva və Bolqarıstanla birgə ən yüksək səs toplayaraq 2023-2025-ci illər üzrə Ümumdünya Turizm Təşkilatının icraiyyə şurasına üzv seçilib. İsrailin baş naziri Benjamin Netanyahu İranın nüvə silahı əldə etməsini qarşısını almaq üçün lazım olan hər şeyi edəcəyinə söz verib. Bu barədə Netanyahu Twitter hesabında yayımladığı video müraciətdə bildirib. Mənim İrana və beynəlxalq ictimaiyyətə açıq mesajım var. İsrail İranda nüvə silahının yaranmasının qarşısını almaq üçün lazım olan hər şeyi edəcək deyə İsrailin baş naziri vurğulayıb. Xatırladaq ki, İran ötən həftə yeni raketini nümayiş etdirib və onun İsraili hədəf ala biləcəyini iddia edib. Azərbaycan Respublikası Qaçqınların və Məcburi Köçkünlərin İşləri üzrə Dövlət Komitəsi və Dünya Bank arasında Məcburi Köçkünlərin Həyat Şəraitinin Yaxşılaşdırılması layihəsi üçün 2 milyon Amerika Birləşmiş Ştatları dolları dəyərində saziş imzalanıb. Layihə 3 il müddətində icra olunacaq Dünya Bankın idarə etdiyi Dövlət və Sülh Quruculuğu Fondu tərəfindən maliyyələşdirilir. Layihənin məqsədi Azərbaycanda həssas vəziyyətdə olan məcburi köçkün ailələri üçün vətəndaş fəallığını, texniki bacarıqları və gəlir əldə etmə imkanlarını artırmaqdır. Zengezur dəhlizi layihəsi Ermənistanın özünü təhlükəsiz hiss etməsi üçün də vacibdir. Dəhlizin açılması ilə Türkiyə ilə Azərbaycan arasındakı məsafə 38 kilometr olacaq. Bunu Azərbaycanın Türkiyədəki səfiri Rəşad Məmmədov TRT Haberə müsahibəsində deyib. Zengezur dəhlizi Ermənistanın inkişafı gələcəyi üçün əhəmiyyətlidir. Bu layihələr Ermənistan yox, Gürcüstandan keçərək Türkiyə, Qaradəniz və Aralıq dənizinə çatdı. Ermənistan bu layihədən də kənarda qalsa, həyata keçirə biləcək başqa proyekti qalmayacaq deyə səfir qeyd edib. Ermənistan ordusunun sərhəd ərazilərdə qurduğu yeni səngər və bunkerləri su basıb. Sosial şəbəkələrdə bununla bağlı görüntülər yayılıb. Videodan göründüyü kimi, Ermənistan ordusunun əsgərləri çox acınacaqlı vəziyyətdə xidmət aparır. Ukrayna ordusunun əks hücumunun qarşısını almaq lazımdır. Bunu Macaristanın baş naziri Viktor Orban söyləyib. Ukraynalılar əks hücuma başlamazdan əvvəl atəşkəsə nail olmaq və sülh danışıqlarına başlamaq üçün əlimizdən gələni etməliyik deyə baş nazir vurğulayıb. Tərtər işi üzrə bəraət almış daha kərbiçiyə təzminat ödəniləcək. Bu barədə Nəsimi rayon məhkəməsi qərar qəbul edib. Məhkəmə bəraət alan Nasib Əliyev və Nicat Rzayevin iddialarını qismən təmin edib. Qərara əsasən Nicat Rzayevə mənəvi ziyana görə 66 min manat, maddi ziyana görə 58.849 manat təzminat kəsilib. Nasib Əliyevə isə 70 min manat təzminat ödənilməsi qərarı alınıb. İddiaçılar dəymiş ziyana görə daha yüksək məbləğdə təzminat tələb etsə də, cavabdeh qismində tanınmış Maliyyə Nazirliyi tələbləri qəbul etmir. Etiraz belə əsaslandırılır ki, Maliyyə Nazirliyinin hərəkətləri nəticəsində iddiaçılar zərər çəkməyib. Qeyd edək ki, leytenant Nasib Əliyev və Gizir Nicat Rzayev 2017-ci ildə tərtər işi ilə bağlı həbs olunublar. Dövlətə xəyanət və digər oxşar maddələrlə ittiham edilən hərbiçilər 17-dən 20 ilə kimi azadlıqdan məhrum ediliblər. Ötən ilin sonunda hər ikisi bəraət alıb. İranda həbs olunan Fərid Səfərli ilə görüşün keçirilməsi üçün tədbirlər görülür. Bu barədə Azərbaycan Xarici İşlər Nazirliyinin Mətbuat Xidməti İdarəsinin rəisi Ayxan Hacızadə Azərbaycan vətəndaşı Fərid Səfərlinin İranda həbs olunmasına münasibət bildirərkən deyib. O xatırladıb ki, İranın məsələyə aydınlıq gətirməsi məqsədi ilə müvafiq olaraq İranın Azərbaycandakı səfirliyinə nota ünvanlanıb. Çoxsaylı müraciətlərdən sonra İran tərəfi notamıza cavab olaraq Fərid Səfərlinin həbs olunaraq ona qarşı cinayət işi başlandığını bildirib. Bu barədə Fərid Səfərliyin ailəsinə müvafiq məlumat da verilib.
Mediapus gün icmalını təqdim edir. Sülh müqaviləsi layihəsi eləcə danklavlar məsələsi ilə bağlı qərar yoxdur. Bunu Ermənistan Başnazirinin administrasiyasının rəhbəri Arayik Harutunyan jurnalistlərə açıqlamasında bildirib. Paşinyanın anklavlar və Qarabağla bağlı yanaşmalarını tam bölüşürəm. Əks halda onun siyasi komandasında olmazdım. Hökumətin Bakı ilə sülh müqaviləsi ilə bağlı 120 səfəri sənəti müzakirə etməsi ilə bağlı yayılan xəbərlər doğru deyil deyə Ermənistan rəsmisi qeyd edib. Debitor borçların əksəriyyəti avans ödənişləri ilə bağlıdır. Bunu Maliyyə Naziri Samir Şərifov deyib. Nazirin sözlərinə görə dövlət büdcəsindən maliyyələşən təşkilatlar satın almaları həyata keçirərək onlara göstəriləcək xidmət üzrə avans ödənişləri alırlar. Bu avans ödənişləri müqavilənin icrası zamanı geri alınır. Debitor borçların əksəriyyəti avans ödənişləri ilə bağlıdır. Bu baxımdan debitor borçların tam aradan qaldırılması qeyri-mümkündür deyə nazir əlavə edib. NATO ölkələrinin hərbi imkanları tükənmək üzrədir. Bunu Alyansın baş katibi Jens Stoltenberg deyib. Bizə lazım olan zəruri müqavilələrin imzalanmasıdır. Çünki bu halda hasilat artırılacaq. İndi isə müttəfiqlər Ukraynanı dəstəkləyə bilmək üçün ehtiyatlarını tükəndiriblər deyə Stoltenberg qeyd edib.